Dövlət Yol Polisi İdarəsi tərəfindən Nemət Pənalının ayrı-ayrı vaxtlarda deyəsən maşının düzgün saxlanmamasına bağlı gərmələr tətbiq edilib. Həmin gərmələrin protokolları Nemət Pənalının evinə göndərilməyib. Nemət Pənalıya bu barədə məlumat verilməyib. Və birdən-birə məlum olub ki, belə bir məhkəmə prosesi başlayır gərmənin ödənməməsindən bağlı. Ona görə biz gəlmişik ki, bu məhkəmə prosesində iştirak eləyək. Amma əfsuslar olsun ki, Nemət Pənalının özünü təkcə məhkəmə zalına dəvət elədilər. Hakim Babək Pənahovun icraatında olan bir işdir. Və bu gələn insanların heç birini məhkəmə zalına buraxmadılar ki, məhkəmə zalında güya yer yoxdur. Bizi əndişələndirən bir məsələ ondan ibarətdir ki, bu məhkəmə qapalı məhkəmə deyil, açıq məhkəmədir. Hansı protokollar vasitəsilə Nemət bəyə nə qədər gərmə tətbiq edilib, o tətbiq edilən gərmənin miqdarı nə qədərdir? Hələ bu barədə Nemət bəyin əlində heç bir məlumat yoxdur. Nədən bu məhkəməni belə xalqdan gizli şəkildə qapalı keçirmək istəyirlər? Bu bizə aydın deyil. Mən hesab edirəm ki, bu dövlət adından çıxarılacaq, veriləcək qərarları da biraz xələl gətirir. Çox xələl gətirir, biraz yox, həddən artıq. Çünki məhkəmə zalları açıq olmalıdır. İnsanlar məhkəmə zalında öz rəylərinin istəyinə iştirak eləməlidirlər, dinləməlidirlər, eşidilməlidirlər. Yəni burada mən hesab edirəm ki, dövlət sirli yoxdur, ailə sirli yoxdur, başqa sirlər yoxdur. Sirli olmadığına görə bu məhkəmə açıq olmalıdır, açıq şəkildə məhkəmə davam eləməlidir. Əfsuslar olsun ki, davam eləmir. Mən bilmirəm məhkəmənin mahiyyəti nədən ibarət olacaq, hansı istiqamətə gedəcək. İndi Nemət bəy özü çıxıb indi danışar yəqin ki, prosesində keçdi. Buyurun. Yo, hələ başlamayıb, adamları buraxmaq istəmir. İndi hakimlə onun vasitəsini edirdi ki, bu qapalı deyil ki, inzibatı məhkəmədir. Məhkəmə oğurluq deyil ki, oğurluq işi gizlin eləyirlər, cinayəti gizlin eləyirlər. Bu dövlət adından məhkəmə niyə gizlin keçirilir ki? Burada insanlar gəlib gözləyir, yarım saatdır. Birinci, insan öz imzasına hörmət eləməlidir. Özünə hörmət eləmirsə, dövlətə hörmət eləməlidir. Dövlətə hörmət eləmirsə, vətəndaşa hörmət eləməlidir. Saat 3-15-4-15 dəqiqə işləmiş məhkəmə təyin edilib ki, insanlar gəlib burada gözləyir, hələ qapının ağzında saxlayıblar. Yəni, bu hakim necə ədalətli qərar çıxarda bilər? Öz imzasına hörmət eləməyən hakim, dövlətə hörmət eləməyən hakim necə ədalət mühakiməsi apara bilər? Ya cəmiyyət səhərdən cəmaat ağsaqqal adamlar var burada, yaşlı adamlar var, xəstə adamlar var. Burada boyun büküb gözləyirlər, hələ bu zeyləmir. Məhkəməni başlamır, adamlar da buraxmır, qalıblar insanlar burada. Yəni, bildiyiniz kimi, bu günləri saat 4-15 dəqiqə işləmiş, məhkəmə təyin edilibdir. Mənim cərimə ilə, güya cərimə ödəməmə ilə bağlı bəri başdan deyirəm ki, cəmiyyətə mənə nə protokol gəlməyib, nə inzibati şeylərlə bağlı harada qanunu pozmuşam, harada radar olubdur, heç bir məlumatım yoxdur. Məlumat gəlib ki, məni məhkəməyə dəvət edirlər, yəni güya cərməni ödəmədiyimə görə mən Dövlət Yol Polisi İdarəsi məhkəməyə verir. Məhkəməni də təyin edib imza ilə, bax, Qudrana Babək Pənahov deyilən bir hakim 4-ə 15 dəqiqə işləmişə məhkəmə təyin edib. 4-ə qədər gəlib burada gözləmişik, vətəndaşlar gəlibdir. 4-ə qalmış bir müsibətlə məni buraxıblar. Girmişəm içəridə, zal bomboş. Məhkəmədən tələb eləyirəm ki, adamları məhkəmə zalına buraxın. Bir mən əvvəlcə dedi ki, mən 5 dəqiqədən sonra deyərəm buraxarlar. Adamları deyə gözləsin. Gəldim təkrar insanlara dedim ki, gözləsinlər, məhkəmə başlayanda buraxılacaqdır. Təkrar qayıtdım, kimlə danışdı, hardan göstəriş aldı, bir mənalı şəkildə dedi ki, buraxılmır. Sən tək səni çağırmışıq, biz məhkəməyə adam çağırmamışıq. Mən də nə qədər izah eləməyə çalışdım ki, əgər bir insan öz imzasına hörmət eləmirsə, dövlətə hörmət eləmirsə, vətəndaşa hörmət eləmirsə, o ədalət mühakiməsi həyata keçirə bilməz. Nə qədər çalışdım, izah eləyim ki, hansı qanunu əsasla siz məhkəmə zalına vətəndaşı buraxmırsınız, mətbuatı buraxmırsınız, insanları buraxmırsınız. Heç bir əsas gətirmədən ondan sonra bəhanə elədi ki, səndən kim buraxmır? Polis idarə, sən kim buraxmır, gedəndən sonra soruş, mənim bir problem yoxdur. Zalda təkrar edirəm, bomboş hakimdir, bir dənə katibədir, mənəm. Təkrar gəlmişəm burada, polisdən nə qədər tələb eləyirəm, məhkəmənin buranın sədrindən ki, görüşmək istəyirəm. Ya kimsə hansısa bir dövlət məmuru çıxsın mənim qarşıma izah eləsin ki, Nemət Pənahlı, məhkəmə qapalıdır, qanunla insanlar məhkəmə zalına buraxıla bilməz. Sadəcə olaraq
Bu qoçuluqdur, qanunsuzluqdur, cinayətkarlıqdır, məhkəmə ədalət yox, ədalətsizliyin kulminasiya nöqtəsidir və belə rüsvayçılıq olmaz. Bu cinayəti, oğurluğu, alçaqlığı gizdin eləyərlər. Dövlət adından ədalət mühakiməsi gizdin keçirilə bilməz, oğurluq keçirilə bilməz. Sizə qarşı bu ədalətsizliklərin bir siyasi motivlərlə əlaqəsi varmı? Yox da başqa əlaqə yoxdursa düşünün da. Növbəti mən məhkəmədə iştirak eləməyi düşünürəm. Yox, təbii ki eləməyəcəm. Niyə? Çünki mən bu məhkəmənin təkrar eləyirəm, çağırışı ilə gəlmişəm bura. Bu adamın imzası ilə gəlmişəm bura. Əgər bu mənim məhkəmə zalına buraxmırsa, vətəndaşı məhkəmə zalına buraxmırsa, mənim bura nəyə çağırır ki? Mən ikinci dəfə məhkəmə nəyə gəlirəm ki? O adamın imzası ilə mən təzədən özünə hörmət eləyən insan. O adamın çağırışı ilə bir də bura gələr? Nemət bəy, bir neçə gün bundan əvvəl sosial şəbəkədə açıqlamalarınızla bağlı ola bilərmi bu, verdiyiniz açıqlamalarınızla? Mən hesab eləmirəm, sadəcə olaraq indi onlar o açıqlamanın bura mən aidiyyətini görmürəm. Sadəcə bu elementar qanun nihilizmidir, dövlətin, məmurun vətəndaşa hörmətsizliyidir, saygısızlığıdır, öz hüququnu bilməməsidir, vətəndaşların hüququnu çobud şəkildə pozmasıdır. Bu, dövlət məmurunun, təkrar edirəm, dövlətə, millətə, cəmiyyətə hörmətsizliyidir, saygısızlığıdır. Belə bir hakim, belə bir insanlar ədalət mühakiməsi həyata keçirə bilməz. Məhkəmənin vəzifəsi haqqı ədaləti ortalığa çıxarmaqdır. Ən azı verilibdir, mənim də iddiam var ki, tox ki, mənə iddiam irəli ki, niyə ödəmirsən? Mənə nəzə əsaslandırmalıyam, birinci bu protokollarda mənim xəbərim olmalıdır, mənim xəbərim yoxdur. Mənim harada qanunu pozmuşam bilmirəm. Heç bir protokol almamışam. Gəlmişəm ən azı qanundan, məhkəmədən tələb eləməliyəm ki, bax, hansı əsasə mənim məhkəməyə veriblər. Bunu mənə demir. Məhkəmə zalına məni buraxmır. Məhkəmə təyin elədiyi vaxtda məhkəmədə gəlib iştirak eləmir. Bu adamın necə ədalət mühakiməsi eləcəyinə inanmaq olar. Və təkrar mən o adamın imzası ilə bura gəlmərəm. İstəyir mənim həbs eləsinlər, istəyirsən nə edirlər elə. Mən öz imzasına, dövlətə, cəmiyyətə hörmət eləməyən insanın ayağına gəlmərəm və bir daha bura gəlməyəcəm. Zorla mən gətirə bilərlər, ancaq mən təkrar bura gəlməyəcəm. Səhərdən bütün cəmiyyətə hörmətsizlik nümayiş elətdirir. Mən dəfələrlə tələb eləməyimə baxmaq, xahiş eləməyimə baxmaraq ki, hansı əsasında mənə əsaslandır ki, bax bu qanundan vətəndaşın məhkəmə qapalı keçirilir. Mən də bilirəm ki, məhkəmə qapalı keçirilir. Ya inzibati xətalarla bağlı keçirilən məhkəmələrdə vətəndaş iştirak eləyə bilməz. İnsanlar da bilsin, insanlar da belə bir qanun üçün bura gəlib gözləməz ki, burada axsaqqal var, burada yaşlı adam var, burada xəstə adam var. Ən azı gəlib də burada iştirak eləməyə. Hansı məntiqlə, hansı qanunla, hansı əsasla bu məhkəmə zalına insan buraxılmır? Ancaq oğurluq, təkrar edirəm, cinayətkarlıq gizlin görürlər, qapalı görürlər. Ədalət mühakiməsi bəşər yaranandan bəri açıq cəmiyyətin gözü qarşısında kimsə günahkardırsa o mühakimə edilir. Hakim də haqqla ədalətlə haqqını haqqdan ayırmaqdan ötürü bu məhkəmə qurulur. Haqq ədalət hökmü çıxartmaqdan ötürü. Belə bir adam hansı haqq ədalət? Mənim nöqteyi nəzərimdən belə bir adamın ümumiyyətlə hakimliyə ləkədir. Hakim adına ləkədir, dövlətə ləkədir, millətə ləkədir və öz imzasına, öz qanuna hörmət eləməyən adamla nə hakim olacaq? Zorakılıqla mən gətirə bilərlər, ancaq mən bir daha bu məhkəməyə gəlməyəcəm. Sağ olun, təşəkkür edirəm.